Bəli, bunun baş verməsi üçün biz qaydalara əməl etməliyik, amma təəssüf ki, hələ də ölkə ərazisində koronavirus təhlükəsinə biganə yanaşanlar var. Polis isə reydlərini davam etdirir. Bugün 20 yanvar ərazisində yoxlamalar aparılıb və yenə də tibbi maskadan istifadə etməyənlərə bir daha vurğulayacaq. Təəssüf ki, rast gəlinib. Koronavirus infeksiyasının qarşısının alınması məqsədilə ölkə ərazisində yoxlamalar davam etdirilir. Polis və daxili qoşun əməkdaşları tərəfindən qaydalara nə dərəcədə əməl olunduğu və əsasən vətəndaşların tibbi maskadan istifadə edib etmədiyi yoxlanılır. Maskadan niyə istifadə edirsiniz? Eləmirsiniz, hazırda əlinizdədir. Bu sizin sağlamlığınız üçün nəzərdə tutulub. Niyə özünüzü qorumursunuz? Çox sağ olun. Niyə öz sağlamınızı fikirləşmirsiniz? Bu təhlükəni dərk edərək qaydalara riayət edənlərsə, bəzi vətəndaşların məsuliyyətsizliyindən narahatdır. Hamı bir-birini gözləsə, qorusa, bir-birinə tövsiyə eləsə, bu xəstəlik o qədər aşağı olar. Hamımız əl-ələ verib, bir-birimizi maarifləndirib, bu işə qarşı tədbirləri gücləndirməliyik. Həkimlər əmin edir ki, hər kəs tibbi maskadan istifadə etsə, tövsiyə edilən sosial məsafəni gözləsə, virusa yoluxanların sayı kəskin azalar. Pandemiya vəziyyətində qorunmağın bir üsulu da o maskanı vaxtında, zamanında və yerində geyinməkdir. Marketdə daxil olursunuz, ya hər hansı bir qapalı yerdə, harada ki, insanların olmaları müşahidə olunursa, deməli, orada mütləq maska geyinmək faydalıdır. Maska sizi ətrafdan qoruyur və ətrafı da sizdən qoruyur. Təkcə son sutka ərzində taksi və avtobuslarda maskadan istifadə etmədiyinə görə 1223 nəfər, qayda pozuntusuna təkrar yol verdiyinə görə isə 175 nəfər məsuliyyətə cəlb edilib. İsmail Əmirli, Şamo İsmailov, ATV Xəbər.